Bir qrup Azərbaycanlı gənc Qarabağ Azərbaycandır platforması yaradıb. Gənclər sosial şəbəkələrdə bir neçə günə dəstəkçilərinin sayını 23 minə çatdırıb. Gənclər qısa zaman ərzində Twitter sosial şəbəkəsində Fransa, Ukrayna, İtaliya, Türkiyə, Amerika üzrə trendlərə düşüb. Gənclərin başlattığı Stop Armenian Aggression, Qarabağ Azərbaycandır, işğalcı devlet Ermənistan, Chaos Time hashtagləri 10 minlərlə insan tərəfindən paylaşılıb. Platformanın yaradıcılarından olan Mürsel Mürsəli qeyd edir ki, onlar bütün siyasi, dini, ideoloji ayrılıqları kənara qoyaraq Qarabağ üçün toplaşıblar. Son gündə mən əlaqədar olaraq bir qrup gənc olaraq dostlarımızla qərara gəldik ki, Qarabağ Azərbaycan platformasını yaradaq. Burada yaratmaqda bir sıra məqsədimiz var idi. İlk məqsəd olaraq Qarabağı dünyada tanıtmaqdır. Həm də digər məqsədlərimiz ermənilərin yaydığı dezinformasiyalara qarşı düzgün məlumatlar paylaşıb, xarici ölkələri bizə qarşı bildikləri səhv məlumatdan yayındırmaq idi. İlk olaraq iyul ayının 13-də platformanı yaratdıq 10 nəfər olaraq. Platformanı yaratdıqdan sonra bugünə qədər 15 mindən çox qrupumuza üzv qəbul oldu. Hazırda 20 mindən çoxuq WhatsApp qruplarımız, Telegram qruplarımız və bizə dəstək olan digər şəxslərlə bir yerdə. Qrupumuzdakı aktivliyi görüb qərarı aldıq ki, Twitter hesabları vasitəsilə xarici ölkələrin gündəminə düşək, həm də ki, bu erməni dezinformasiyalarına qarşı düzgün məlumatları xarici ölkələrə çatdıraq. Bununla bağlı 14 günlük marafon başlatdıq. Marafonda bizə xarici ölkələrdən də dəstək çox olurdu. Bu, xarici ölkələrdə yaşayan azərbaycanlılar və digər şəxslər idi ki, bizim trendə düşməyimizə də bilavasitə yardım edirdilər. Ən böyük dəstək Türkiyədən gəlmişdi. Marafonumuzun 2-ci günündə Türkiyə trendində 1-ci, səfərimizdə dünya trendində 3-cü olmuşduq. Bundan başqa digər ölkələrdə Fransa, Ukrayna, İtaliya, İsrail və digər ölkə trendlərinə düşmüşük. Bundan əlavə olaraq bizim artıq saytımız da mövcuddur. Qarabağizazerbaycan.com saytı. Bu saytda bir çox bölmələr var. Yalan, doğru təftiş bölməsi, Qarabağ bölməsi və layihələrimiz bölməsi. Yalan, doğru təftiş bölməsinə xüsus olaraq ermənilərin yaydığı dezinformasiyalara cavab olaraq faktlarla, sübutlarla hər bir cavab yerləşdirəcək. Qarabağ bölməsi sırf Qarabağ haqqında, Qarabağın mədəniyyəti, Qarabağın tarixi və Xocalı faciəsi yerləşdiriləcək. Digər layihələrimiz bölməsində hələ ki, iki layihəmiz var. Bir Qarabağ iz Azərbaycan adı altında başlatdığımız marafon. Digər layihə isə Qarabağ xatirələri layihəsidir ki, burada Qarabağda yaşayan ailələrin şəkilləri, onlar haqqında məlumat və videolar yerləşdiriləcək. Ümumi olaraq biz komandalardan ibarətik. Komandalar bir neçə hissəyə bölünüb. Bunlar hansı ki, tarix araşdırma qrupumuz, tərcümə qrupumuz, Facebook idarə qrupumuz və digər komandalardır. Mürsəl bəy bildirir ki, onların əsas məqsədi Qarabağ həqiqətlərini dünyaya çatdırmaqdır. Gənclər bu platformanı heç bir maliyyə dəstəyi olmadan yaradıb. Platformanın saytının xərclərini isə universitet müəllimlərindən biri qarşılayıb. Nəzərinizə çatdırım ki, bu layihəyə başlayanda və indi heç bir dövlət qurumundan və digər şəxslərdən maliyyə dəstəyimiz yoxdur. Özümüz qrup halında birləşərək bu layihəyə başlamışıq. Ümumi olaraq saytımızı da müəllimlərimizdən biri olan Adi müəllimin dəstəyi ilə almışıq. Bundan əlavə bir çox insanlar da bizə dəstək olur, Səid müəllim və başqaları. Bunlar ümumi gördüyümüz işlərin dəyərləndirilməsində və fikir rəylər almaqda bizə kömək edirlər. Nəzərinizə çatdıraq ki, biz qrupda bütün fərqlilikləri, siyasi, dini, bütün ideologiyaları kənara qoyaraq Qarabağ adı altında birləşmişik və inanırıq ki, bu ad altında daha böyük nailiyyətlər, uğurlar qazanacaq.